Salamətlə kanalımıza izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsində Qurtuluş 93 yaşayış kompleksində əyli təmirli bir mənzil satışa çıxarılıb. Görürsünüz kimi daxil oluruq mənzilin giriş hissəsinə. Baxın, döşəmə biri-bir mərmər döşənib, kolektor sistemi var, istilik oldu. 2 otaqdan ibarətdir, 50 kvadratmetrlidir. Yəni xüsusi zövqlə təmir olunmuş bir mənzildir. Görürsünüz kimi bura qonaq otağıdır. Yəni çox gözəl və ideal təmir olunmuş mənzillərdən biridir. 1-ci mərtəbədə yerləşir. Yəni 1-ci mərtəbə olmasına baxmayaraq çox hündürdədir. Başan, yəni döşəmə laminatdır, çox gözəl təmir olunub. Qiyməti də sərfəlidir. 50 kvadrat metr. 8000 manata təklif olunur. Ən yəni, video izləyərkən kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Baxın, mətbəx mebeli də yığılıb. Görmək izləyəcəyimiz mənzil kredi şərtləylərlə satılmır, yəni nağd şəkildə satılır. Gördüyünüz kimi baxın belə bir mətbəxi də var. Yəni həqiqətən çox gözəl bir təmir olunub. Kompleksdə bütün şəraitlər var. Və növbəti olaraq Yataq otağını sizə təqdim edirəm. Baxın edir, belə yataq otağı var. Hörmətli izləyicilərim, bildiyiniz kimi Masədicə qəsəbəsində qurulmuş 93 yaşayış kompleksi, yəni gün-gündən inkişaf edən komplekslərdən biridir. Yəni bu mənzil də kompleksin ən ideal, ən perspektivli bir ərazilə mində yerləşir. Məktəbə yaxın və ərazidə və bu evin, həm əsasında, bu evin yaxınlığında bütün yaşayış obyektləri, marketlər, məktəb, bağçalar mövcuddur. Qiyməti 18000 manata təklif olunur, amma real alıcıya yəni endirim olmayacaq inşallah. Baxın belə bir avtomobilə görə görünüş, aksessuarlarla yubub. Aksessuarlar qolub. Daha ətraflı aşağıda qeyd olunmuş əlaqə nömrələrimizlə əlaqə saxlayıb daha dolğun məlumat toplaya bilərsiniz. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə